Azərbaycanın dırnaqarası ziyalı təbəqəsi ki, mən yer üzündə bəlkə konformist bir ziyalı təbəqə görmədim. Onda da Sovet hökuməti dövründə, onların özləri də, valideynləri də özlərinin əsərləri üçün çuvallarla qan arararlar. Külək belə əsən kimi hamısı döndürür, onların qulağında hərqəbə düş. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamo Emindir. Bugünkü qonağım isə qocaman jurnalist Firuz Haşimovdur. Firuz müəllim, xoş gördük sizi. Təşəkkür edirəm. Firuz müəllim, müstəqilliyimizin bərpasının 30-cu il dönümüdür. Yəni özlər yubiley tarixi qeyd olunur. Oktyabrın 18-nə bilirsiniz ki, bir neçə gün qalıb. Və bu müstəqilliyə gedən yolu necə xatırlayırsınız 90-cı illəri? Çox gözəl xatırlayıram. Bu hadisələrin içərisində olmuşam. Çox işlərin şahidiyəm. Çox işlərdə də iştirak eləmişəm. Çox siyasi macəraçılara qarşı da çıxış eləmişəm. Onda da indi də. Məsələ kimdən, əqidimdən dönməmişəm. Məsələ bunda idi ki, mənim kimi adamların faciəsi onda idi ki, biz birinci gündən bu əncamələrin kim tərəfindən yaradıldığını, kim tərəfindən idarə olduğunu, hansı qüvvələrin burada maraqlı olduğunu bilirdik. Və kimlərin də qəsdən bütə döndərilməsini başa düşmüşdük. Və biz bilirdik kimlər qəsdən bütə döndərilir, kimlərdən marionet kimi istifadə edəcəklər və bunun sonluğu nə cür olacaq. Və bu bizim bilmək bizə baha başa gəldi. Bütə döndərilənlər, üzr istəyirəm, kimlər idi ki, kimlər nəzərdə tutursunuz? Deyəcəyim, deyəcəksə təhqir edir. Əbülfəz Kədir Vuroğlu Əli. Orta səviyyəli bir əyala şərh uşağısının bütə döndərilməsi əla bilirsiniz kimə lazım idi. Amma mən minnətdarım bir işdə ki, minnətdarım ki, bütün böyük qrasmistr, siyasətin qrasmistri, Respublikada gedən bu siyasi oyunların hamısının üstün çıxdı. Və bütün xarici kəşfiyyat orqanlarının, Respublikanın qəniminə dönmüş Rus irticasının, keşiş mason dünyasının bütün suiqəslərin qabağını ala bildi. Heydər Əliyevdir, bacardı onu. Amma ta o bu işləri sahmana salana qədər Respublikanı dəhşəti bir uçuruma sala bildilər. O uçurumda onda ibarət oldu ki, 10 minlərlə insan qırıldı, ölkənin yaradan çox hissəsi tarmar oldu, namusumuza xəlal gəldi. Daha qalan şeylər göz qabağındadır. Millətin demək olar ki, inamı qırıldı. Mənim bir gözümün qabağında hələ mən bu dəhşətli faciənin bir övrəsi təməl başı hələ yanvar ayında qoyulmuşdu. Mən dəfələrlə demişdim, indi də deyirəm. Aradan o sözü də keçsə, əgər yanvar qətil anında bilə vasitə günahkar olub, qəssabxana keçdi rolunu oynayanlar, məsuliyyətə gəlb olunsaydı, darağaca olsa göndərilsaydı, Qarabağı biz itirməzdik. Onda da demişəm, indi də deyirəm. Amma çox böyük qurbanlar hesabına Qarabağ azad oldu. Mən heç inanmırdım. Mən İlham Əliyev ona görə başa edirəm ki, mən inanmırdım ki, Qarabağ azad edəcək. Çünki bu işdə o qədər qüvvələr maraqlı idilər ki, həm heç nəyə başa düşmədən işə qarışmış gicbəsər satqınlar əyalət fürürləri, Həm keşiş mason dünyası, həm İran, Rusiya, Ermənistan üçlüyü. Bu məsələlərdən baş çıxarmaq hər kişinin işi deyildi. Amma İlham Əliyev başı çıxardı. Bəladın bizi qurtardı. Amma o ki qaldı, bu müstəqillikdən danışanlar, mən çoxunu heç istəməzdim danışanlar. Müstəqillikdən danışanlar hər adamın haqqı yoxdur. İndi başlasam bir-bir adına deməyə, mən 30 ildə mətbuatda bir-bir barmağını göstərəm, hamısının günahını demişəm. Və demişəm, mən nələr eləmişəm, kimə qarşı vuruşmuşam və özümü də haqlı sayıram. Özümü də haqlı sayıram. Mən yanvarım. Hər kəs də özünü haqlı sayır da, sizin kimi Firuz müəllim. Hər kəs özünü haqlı saya bilməz. Mən Allahın qabağındadır, bəndən qabağındadır, təmizəm. Haqlı saymaq məsələsi qalır Allah'a, bir də insanın vicdanına. Siz özünü bilirsiniz ki, mən bu hərəkətə itirə-itirə gəlmişəm. İtirə-itirə. Mən qocalı təqavadımı da itirdim müstəqilliklərdə. Mən Cəzadan da 5 vətər yerin altında işləyirdim. Ən ağır dəhşətli işlə. Mən kürək dərdi çəkmirdim, dərman dərdi çəkmirdim. Çap da olunurdum, Sovet hökuməti imkan vermişdi mənə çap olmağa. Qanarar da aldım. Mənim başıma zərbələr müstəqillik qazanandan sonra dəydi. Çünki nə var, nə var.
bu fırıldaklarda iştirak edenlerin anatomiyasını ezber bilirdim. Ve yaxşı bilirdim kim kime kulluğa da kim kime haradan tapışlık alır. Ve bunun finalını da ben görürüm. Mende başka görevler var. Kim kime kulluğa eləyir ki Fiyuz Məlim? Başlasam indi az çekmeye. O zaman demişim. 30 iller demişim bu sözleri. Ahire ne oldu? İndi həmin onlar yağmak için dediler. Mən isə özünüz görürsünüz derman pulu tapa bilmem. Dediler yaxşı için mən indiye kadar öldürmeydiler. İndi bir de sözden başlayayım diyemezsin. Bir de ben korkmuram. İndi ölüm ayakım diyemem. Daha korkmuram. Ama beni o dert öldürür ki müstəqillikdə her adam danışmamalıdır. Her adam danışmamalıdır müstəqillik başka şeydir. Azərbaycanın dırnağarası ziyalı təbəqəsi ki, mən yer üzündə bəlkə konformist bir ziyalı təbəqə görmədim. Onda da Sovet hökuməti dövründə, onların özləri də, valideynləri də özlərinin əsərləri üçün çuvallarla qanarar alırlar. Külək belə əsən kimi döndürlər, hamısı döndürlər, onların qulağın bir həlqəbə gümüş. Hakim ideologiyanın, hakim qüvvələrin qabağında. İndi də bunlar yağmur içində dolanırlar. İndi də bunların ən ağır momentlərdə biz bunların səsini eşitmədik. Bakıda xaos var idi. Qriyyətli bir dənə ziyalılar da, harada idi mənim başına anar. İndi də bu patriarx ədası ilə danışır, yer göstərir. Kitablar da çap olur, pul da gəlir hər yerdə. İstənilən xalturalar da çəkilir. Harada idi Elçin əfəndi? Bunların aftaba gəzdirənləri, tribuna dur qalmışdı Lotopotunun əlində. Şəhərdə tam xaos idi, cəmaat başını itirmişdi. İndi ziyalılıqdan danışan adamların birisinin də səsi çıxmırdı. Özü də biz yaxşı bilirdik, kimlər eləyirdi bunu. Yox idilər bunlar, onda da yox idilər. İş bərkə də düşəndə ki, onda şeylər eləyir. Pəncəsini qoydu bu məsələlərin üstünə, onda bu kişinin üstünə ləyənlərlə mən yazmışam, kirşə batılırdı. Mən saydığım bu titullu ziyalıların birisi Heydər Əliyev müdafiəsinə qalxmadı. Birisi qalxmadı. Dediniz şəhərdə xaos idi. Bəs şəhərdə xaos isə biz bu müstəqilliyə necə nail olduq bu halda? Müstəqilliyə yenə deyim sizə. Müstəqilliyə yenə deyim sizə. Kiriyyəti oğulların sayəsində. Nə qədər xaos olsa ziyalılarımızın içində ziyabəniyyatlar var idi. Nə qədər xaos olsa idi. Hələ ondakı vertolyotdə həlak olanlar var idi. Tofiq İsmayıl bunlar. İsmət qayıbı oldu. Bəli. Bunlar var idilər. Ondan sonra da o estafeti Heydər Əliyevin ətrafına toplaşan kişilər taşıdılar. Özür dilerim, kişi kimi taşıdılar. Onlar, ama ne yaxşı oldu ki bunlar, bu konformist ziyaları arxalanmadılar. Özləri yapardılar bunu. Ve biz qələbə çaldıq. Ben bu qələbə nasıl bilirim? Mənə bazen deyirlər, bu iktidar sənə hər cəhətdən əzib, uğursuz, parasız qoyub. Niye? Mən yenə deyirəm, mənim məqsədim o Peyğəmbərin nişanlı bayrağın dalğalanması idi. Mənim məqsədim odur ki, bu dəqiqə televizorda, Qarabağ ardında verilişlər gedir, kliplər göstərirlər, yoxsul evlərində bərli bəzəkli partizlər, güllər, çiçəklər, ağlayan analar, sızıldayan bacılar, bütün bu qədər cəmatın içində bir dənə nazir, komitə sədri, oligarxlarının adamları var, hamısı xaricdə keftədirlər. Bax, yoxdur. Buydu, çünkü bunları da açıp söz diyen ziyalı yoktu bizden. O, ben o, o günleri bakıp gördüm o bir kocaman müəllimi var, o vardı merkezette yazmışım. Oturup anara mədhiyə yazır ki, duran yolda çekendi, Qarabağda çay içirdi. Her şey iki kişisin. İndi de, hem de əla bilirsin ki, Qarabağda kalxoz çotanları, qədim nekropolları məhv eləyəndə, həmin Qarabağdan məscidlər, tomiyaları, ambara emalatxanaları döndərəndə o zaten, adı mən adı var ya orada, kocaman Məhərrəm dinədi o. O tarif demişdi, 525-ci qədər təzadı anarı, elçini. Özür canlı klasik deyir bunlara. Bunların birinin səsi çıxırdı. Yox, çıxmırdı. Onda mənim səsim çıxırdı. Sizin fikrinizcə canlı klasik deyirlər mi? Yox. Canlı klasik dözərdim ki, vaxtıyla o qədər yüzlərlə abidə yerinə yüksən olanda pulsuz parası qalmış, yüzü saçın ol. Düşmüşdü bunların qapısına, amanın günüdür. Filan abidələr getdi, filan yerlər dağıldı. Birisi mənə səs verdi, mənə səs verəmir, telman abi verdi, dedi. Bir də zat. Allah aşkına. Bizim Görkəmin memarlığı üzrə alim. Biz məqaləmdə var o. O başqası yox idi. Danışmır burada, meclərinə deyildi, heç meclərinə deyildi. Yunus Məlim, bir sualım var sizə. Bilirsiniz ki, 1991-ci il 18
oktyabrda dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul ediləndə və ondan sonra dekabrın 29-unda referendumla xalq müstəqilliyə səs verəndə də Azərbaycanın ilk prezidenti Ayaz Mütəllibov idi. Bəli. Adətən onun haqqında həmin illərdən bəri onu Rusiyanın adamı kimi mətbuatda xarakterizə edirlər. Bax, maraqlıdır ki, Rusiyanın adamı Azərbaycanın müstəqillik qazanmağına necə imkan verdi? İmkan verməyə bilməzdi. Hadisələrin gecikadəyə və gecikəsəri dağılırdı. Hər öz payını götürüb qırağa çəkilirdi, o heç nə idi, heç nə eləyə bilməzdi. Amma bu ki, ziyan vurmaq məsələsinə gələndə, özür istəyirəm, şəxsən mənim fikrimcə, mən də sual edirəm. Azərbaycana Ayaz Mütəllibov çox ziyan vurmuşdur, yoxsa Ramiz neydi? Onu siz bilərsiniz. Mən bilirəm, o yaşım yoxdur Firuz müəllim. Mən bilirəm. Ayaz Mütəllibov onun təqsiri onu dedi ki, o girdiyi oyunu başa düşmədi ki, bu çol, bu iş onun işi deyil. O birinci gündən gələk üst tutmalıdır Heydər Əliyevə. Yoxdur bizdə elə bir adam. Sirus Təbrizi Allah rəhmət eləsin. Onun gözəl bir sözü var. Qayıtdı ki, Azərbaycanın iki şeyi var. Nefsi bir də Heydər Əliyev. Ayaz Mütəllibov bacara bilmədi üçün altına girdi. Çünki o illərdə sesləri dağılır, imperiya dağılır. Bir tərəfdən bayaq ərz elədim, İran, Ermənistan, keşiş mason dünyası, hətta Allahın dılğır Dağıstanı da bizdən torpaq istəyir. Mən onda literaturun rəsir qəzətini alırdım. Bir dəfə baxdım, gördüm ki, Azərbaycanın bütün şimal hissəsini veriblər, ləzici millətçiləri. Azərbaycanın şimal hissəsi xəritəsini çəkmişlər, bütün yerləri Şamaxınız adını qazmışlar Ləzicistana. Həmin bu bizim indi titullu, ordenli, mezarlı ziyanlar bu birisi niyə dillənmədi? Dillənmirdilər, vecdərinə də deyirdilər. Sabahları bir başqa adam da hakimiyyətə gəlsə, onun qabanda buyur, uğurlayacaqlar. Mən Ayaz Mütəllibov barəsində danışmaq istəyirəm. O, tarixi rolunu oynadı, öz də başa düşdü ki, bacarmayacaq, keçirdi qırağa. Bu, onu vurub keçən. Mən ondan sonra dərən zərələrdən danışıram. Mən yenə də deyirəm, İlham Əliyevin o dahiyyənin manevrləri olmasaydı, Azərbaycan yox idi. Yox idi Azərbaycan. Çünki bu çatqın ziyanlı təbəqəsi Azərbaycanda var. Bununla axırı qədər getmək mümkün deyil. Özünüz sual verdiniz ki, Firuz müəllim, Azərbaycana Ayaz Mütəllibov yoxsa Ramiz Mehdiyev daha çox ziyan vurmuşdu. Ancaq suala cavab vermədiniz. Suala cavab verdim ki, ondan ən çox ziyan vuran Ramiz Mehdiyev oldu. Çünki xalqın inamını qırdılar o. Görün, fikir verin, nə qədər adam tutulub. Nə qədər qurban olmayıdı bizim orqanlara. Nə qədər adam tutulub, nə qədər adam istintaq altındadır, nə qədər talanlar üzə çıxır. Bunlar kimin qadrları idi? Məni, Ayaz Mütəllibov, hamısı Ramiz Mehdiyevin qadrları idi də. Hamısı onun qadrları idi. Ayaz Mütəllibov bir qələt elədi, altını kəsdi, çıxdı öz aramızı. Mən bunları yaxşıdım, mən bunların dabbağda gönlünə bələdəm. Bunlar bizim indiki iqtidarı ideoloji cəhətdən tərk silah edən adamlardır. Tərk silah edənlər iqtidarı, məni başa düşdüm, nə demək istəyirəm. İdeoloji boşluq yarandı. Məmləkətin ideoloji mənəvi təhlükəsizliyi üçün Ramiz Mehdiyevin dəstəsi heç nə eləmədi. Mətbuatın belini qırdı bir dəfəli. Özünün əlaçılarını yerləşdirdi bütün redaksiyalara. Mən bu mətbəxin içində olmuşam. Mən görürdüm nələr baş verirdi. Məni başa düşdünüz. Bəli. İqtidarı ideoloji cəhətdən təhlükəsizliyi eləyən onun qadrları idi. Mən bilirəm, o nə lazım gəldi mənə pisliyini eləyib. Başqasının əli ilə. Məni qocalıq təqavəndə mərhum elədi, mən qocanım, insaba ölən adamı körəkdən mərhum elədi. O mənim kinim deyil, mənim kinimə, nifrətimə də layiq deyil o adam. Mən sadəcə onu deyirəm, mən savadiyyət adamıyam. Mən görürüm, mənim xalqım ideoloji cəhətdə, dövlət ideoloji cəhətdə təqsil olundu. Fikir verin, məmləkət qan içində nələr baş verildi? Gözəllik müsabiqələri, göbək rəqsləri müsabiqələri. 102 dənə sektor zaddan keçir, nədir onu, yediyyətdən, Yahova şahidləri, bunlar Ramiz Mehdiyevin dırnaq arası fəaliyyətinin bəhrələridir. Yahova şahidləri dünyanın bütün ölkələrindən iç kimi olmuş sektorlar Azərbaycanda yediyyətdən keçir, onda da indi də fəaliyyətdədirlər. Bunlar mənim prezidentimi təkliyiblər, məni düzgün başa düşür, inanın mənə, hətta avam cəmatları arası başa düşür. Bu fəsadına bəzən deyirlər ki, prezident bacarmır. Bacardı, Erməniyə qalib gəldi, amma daxili fəsad qalıb. Bu daxili fəsadın da arxasında Rusiyanın qara qüvvələri. İran-Rusiya tandemi durur. O tandemi bacarsa, mən
Bütün varlığımla eminim. Azərbaycan saadet içinde kalacak. Hemşe saadetli olacak. Bunlar çok büyük dəhşətli zərbə vurdular. Mənəvi cəhətdən xalq. Amma qurban oldum. Allah Tanrı bizimizə baxdı. Onda eşidəndə ki, cəbhədə Azərbaycanlı uşaqları hücuma gedir. Komandir deyir ki, mən uşaqlı bəskərlərinin önünə qorxudan baxa bilmirdim. Bu nəyi göstərir? Bu onu göstərir ki, artıq beyinlərdə inqilab baş verib. Yeni nəsil yetişib. Mən bütün varlığımın arxayındım ki, bu 100 milli ordu, bu yeni nəsil prezidentin arxasında duracaq. Bütün koca veteranlar biz de hamımız duracağız. Bu belanı kurtaraq. Firuz Məlim, İran'ın adını da qeyd edilirsiniz. O üçün bir yerdeki Azərbaycana zərbə vuranlar bu ölkələrdir. İranın Azərbaycanda belə deyək, agentura sisteminə rəhbərlik edən, İranın təbliğatını aparan kimdir sizin zamanında müşahidə etdiklərinizə görə? İndi mən bilirəm, bu yaxşı sualdır. Mən bilirəm, mənə deyəcəklər. Vaxtilə mən nəbs impuls qədətlərində fasiləsiz olaraq, nömrəndə mən İranı müdafiə edirdim. İranın müdafiə edirdim, Cənubi Azərbaycanın mənafeyini. Mənə deyirdim, öz aramızda niyə? Çünki mən yaxşı bilirdim ki, İslam'a qarşı mübarizə pərdəsi altında kimlər buradan körüklü, qocalı. Onu bilirdim. Kimdir onlar, onların adını çəkə bilərsiniz? Mən başlayacağım, az çəkməyə sizin redaktor çəkəcək. Çəkin adını, problem deyil. Mən istəmirəm. Bir dəfə demişəm, xətəyə düşmüşəm. İndi istəyirsiniz, son dəfə məni qapımda vursunlar. Qanı batan dostlarımı bilirəm. Mən qorxmuram, mən ömrümün son saatlarını, dəqiqələrini yaşayıram. Amma mən yenə də, mən nə onda eləmişəmsə, özümü haqlı sayıram. Çünki mən yaxşı bilirdim o dövrdə İrana qarşı mübarizə pərdəsi altında nələr gedirdi. Nələr gedirdi. Fikir yazıdı, Nərdanunu eləmişdilər, hə? Yazıdı, bütün divarlar, şuarlarla, ayələrlə doludur. Siz elə bilirsiniz, bu İslamdan məhəbbətdən gəlirdi ilərik. Xeyr, mənim əzizim. Bu, böyük düşünülmüş bir əməliyyat idi. Və bu əməliyyatı apardılar, axırda da Yahova şahidləri gəldi. Mən nə bilim, kimilər gəldi. Yüzdən artıq sekta başladı Azərbaycanda fəaliyyət göstərməyə. Mən başa düşdüyüm yoxsa ya. Aydındır. Mənim davam, özür istəyirəm, Fars şəminizmi ilə idi. İranına yox. Mənim davam, mənim Şah İsmailimi ilsini tapdalayan alçaqlar mən idi, orada da buradadır. Fikir verin, bana bu yaralı yerime toxundurdu. Qoymam üçün fikir verin. Bu boyda təntənələr oldu, ha? Nə olardı? Şah İsmail heykəlinin qabağına kələnc qoymaq olmazdı, ha? Orada Fəxri Qarabal qoymaq olmazdı. Bəlkə mən yalan deyirəm, ha? Təbii ki, olar, niyə olmur? Masallıda hansısa, eşitimədən hansısa kənddə Şah İsmail ordusuna məxsus olan bir ələm saxlanılır. Mən dəfələrlə təklif elədim ki, belə təntənəli gündə həmin o adam gətirsə azadlı meydanına təqdim olunsun, ordu sayğı duruşulursun. Kişinin Şah İsmail heykəli, siz bilirsiniz, Fars şəministləri Ərdəbildə İranda Şah İsmail ilişkinə hörmət eləmirlər, nifrət edirlər. Baxmayaraq ki, 200 neçə il İran Səfəvilərin qılıncı üstündə durmuşdu. Məni başa düşmə demək istəyirəm, bəs bizim işlər, niyə kişinin bir dəfə adını kəşmişdir? Niyə? Nə üçün yenəcək, o heykanın qabanı bir kəncə, bir kələnç qoymaq olmazdı mi? Və yaxud adı kəşilməli idi. Mən niyə məsələn, Rəcəb Tahir Əsəyib Ərdoğana uğurur ona. O meydanda, o əzəmətli bayramda, onun sözü ki, şəhidlər sərdarı, mübariz, Əhməd Cavadın. Adın ki, məni dəli elədi, o sevincimdən qana daşdım. Nəhayət Allah'a şükür. Əhməd Cavadın adı meydanda çəkildi. Çünki Əhməd Cavadın adı çəkilməli idi ora. Azərbaycanın cəfakeş, şəhid şahidi. Ora Səməd Orğunun yeri deyildi. Ona minnətdirəm. Səməd Orğun yaxşı şair olmayıb ki, elə deyilsiniz? Kim deyil ki, onun yaxşı şair olmayıb? Dediniz Səməd Orğunun yeri deyildi, ona görə deyirəm. Səməd Orğun bütün həyatı boyu Stalini mədh eləmişdi. Bütün əsərlərinin 80%-də Stalinə partiya həsr olmuşdur. 5-10 dənə lirik şeiri vardır. Onu lirikasına mən söz deyə bilmərəm. Böyük bir şairdir. Amma baxın, nə şər şairidir, o şər. Mən o məqalanda da yazmışam. Əhməd Cavada düşmənçiliyə eləyən, Hüseyin Cavidə xalq düşməni deyən, Sanılıya düşmən deyən, Azərbaycanın tarixi şəxsiyyətini keçə babasının adıma mənim hörmətim yoxdur. Qoyunur, kim nə deyirsiniz?
Yine dedim o lirikasına söz olabilmez. Ama insanı şahsiyeti birden lirikayla çekmiyor ahi. Öyleydi ben. Beş on tane lirik şehrine onu niye tahrik edeyim? Ben yakışım, ben bilirim ama onun bütün, her, o her sağ için ben onun bütün, bütün şehirlerini okuyorduk da biz bir çoğu değiliz ahi. Yaşım 84'ti. Stalin'in görüneler yazıyordu. Türk İslam dünyasının birinci düşmanı. Stalin'in yazdığı şehirler adamı kadar adam bakın da Türk'e varır. Ben o değil Resulü'de Allah rahmet eylesin. İstenilen şairden bir iki beyt kimi sorsa yadda kalır. Ama kimi sorsa kimi Resulü'de adam bir şehir diyebilmez. Niye diyebilmiş? Ben başta onun için şu yadda kalması değildi. Ama diyeceğim Türk İslam dünyasının birinci düşmanı Lenin'e öyle bir medya yazdı ki onu bu boyda seslerinde ya. Harimela şair yazmamıştı. Öyle mükafat almak iddiasındaydı. Bəs niye öyle hürmet emin demişler? Sonradan oğlu ana da bu cür hürmet dedi. Niye hürmet emin? Mindirir dedi. Sövbe hükümeti mənim hürmet emin edilecekler. Yoksa sen onu Lenin de öyle... Müstəqillik dövründə oğluna yaradılan şəraitdən danışıram. Müstəqillik dövründə çünkü oğlu atasının özür istedim, yolu ilə getirdi ona göre. Bir müddət indiki iktidara elə konformist adamlar lazım idi. Ben onu hiçbir ziyafet kimi kabul edemiyorum. Dede Korkut'un başına getirdiği oyundan sonra ki necə ki orada kıpşakları o günə qalıb. Heç var. Bunlar ne cür ziyalıydılar? Niye imkan verirler öz aramızı nizamini görmüyor olaydılar? Heç şey kimi danışardı. Eldar Quliyev ölene kadar Azerbaycan dilində tertemiz danışabilmirdi. Merkezi Komitanı İdeoloji Şöbəsinin irticasına Nesiminin, Nizaminin Dede Korkut'un Gorbacan ölmesi lazım idi onlara. Elədilər de. Cevat Han için bir tane güzel senaryo vardı da onu da mahvelediler, ne güne koydular. Ben bunlar neyine hürmet edilmeliyim? Onun bilerekten mi eliyle? Belki bilerekten. Bu peşakarlıktan evveli gelmiş. Şahs edilir, manevi cahitler. Yani senin dahillerin bu çok cübellahlardı. Ya bir yakışı şeydi, yakışı. Bak elimin altında bak. Edebiyat gazetesinin son nömresiydi. Bu nömrede Nizami hakkında güzel materyaller gidiyor. Çok güzel, ben baş ayıram. Bunu yazanlara da, bunu çapırıyana da, Necip Məqsədinə oldu, öz aramızda. Axı bir bunu da okuyayım, ben adıca bir tane mənbəni deyirəm. Ay sizin abaktarlığınızı verirsin, o nizamiydi, geçirmişdi, o kin oldu. Eldar Quliyevin, ümumiyyət Azərbaycan tarixi xəbəri, onun dəfələrlə söhbət etmişəm. Babəki nə günə qoydular, Nəsimini nə günə qoydular. Xəstəliyi heç kimdə şübhə oyatmayan İsrail Hüseynovun. İmkan verdilər, ağzına gələni yazdı. Onda Ziya Bünyazov onun için yaxşı demişdi ki, bu adamın müalicəyə ehtiyacı var. O Nəsimini o günə niyə saldı? Sizə Nəsimini eyləmişdi. Bütün Nəsimini də, Nizamini də bunlar. Birisi Sovet Hökuməti dövründə bir cəmiyyət vardı. Elmi bilikləri yayan cəmiyyət. Puldu xarışıydı o. Çox hükmü. Bir dənə zamiyyət verirdilər, gedirdilər rayonlara. Kalkozlarda, salkozlarda, ondan danışmağa. Onların təqdim elədiyi nəsimlərə, nizamlərə, bunlar ki, o çəkdilər, məni başa düşdürür. Hamısı ateist, hamısı inqilabçı, hamısı leylinçi, bax bu idi. Onun üçün bunlar mənim dahilərimi, həmin ilmi bizləriyan cəmiyyətin lektorları səviyyəsinə indirdiklərinə görə mən nifrət edirəm. Onun üçün nifrət edirəm ki, bunlarda tarix yoxdur. Yenə də təkrar edirəm. O tarixin məqzinə varmadan, onun daxili aləmini duymadan, niyə mən buradakı məqalələrə? Gözümün içine vurduğum, sevirim, bakıram, onu görür ki, güzel eserlerdir. Firuz Məlim, bana bir fikriniz de maraqlıdır. Sovet dövrünün insanı ile müstəqillik dövrünün insanının əxlaqında hansı fərqlər görürsünüz? Bizim, mən açığını deyim sana ki, indi bu əxlaqı ideoloji məsələn ki, Ramiz Mehdi bir avasıda güc adam verdi, əl altıları vasıdır. İndi bu mənəvi alım yavaş-yavaş formalaşır. Döyüşlərə atılıb pəlin kim vuruş oğullar. Mesela cavan yazarlar yetişir, çoxunu izleyirler, bana çok hoş gelir. Özgürcüm ləzzet verir, bana sevinirim ki bizde böyle. Çok büyük fark var. Ama indiye kadar durğunluq idi. Bu oyanma, əlaqsız bu qələbədən sonra başlandı. Daha da qələbə ümid yarananda oyanma başlandı. Cavanlar çox işlerini sevə-sevə sorur. Kimlerdir o sevə-sevə oxuduğunuz adlarını seçseniz bir cəmiyyətdə tanısın o insanları? Ne diyeyim size, ben hamısı lazım çeşmeye çetinliği çeşirem. Çetinliği çeşirem, ama sevinirim. Görüyorum tamam başka şeydi, bunlar tamam yeni başka nesildi. Başka nesildi. Sovet hükümeti de öyle de ne var ya,
biri bir tane bozuk şey yazırdı. Neşriyatta yukarıdan merkez kontrol emir verildi ki bunun kitabını bırakın geçer çap verildi. Bırakırdı kitap magazinde hiç satılmırdı. Sayarsın ki bir doğru bir şeyler bir o gazete bu gazete başlayınca tarihin ne oldu bırakıyor. Ortada hiç ne yok. Ortada bir mühim yandı dedi ki bu Nizam Müzey'in altında büyük kitap magazini var. Bir sırada Azerbaycan kitapları. Girdin oraya. Rus kitapları bölmesi hangisi satılırdı Azerbaycan bölmesinde de. Bu da dergilerine yıkılır. Süleyman Rahim bu. Rasul Rıza, Mirza İbrahimov, İlyas Efendi, Levin'in hamısı yazılır. Alan yok idi. Alan yok idi. Bu her yerlerdi akı. Ama pulunu alın alırdılar. Şimdi de öyle şey yok idi. Ama öyle ki bize gördün ki, Ali Ağa Vahidi, Vahidi'nin 20 bin tiracı çördü, hemen gün satılırdı. Ben bu da var idi. Sovet hakimiyeti illerinde niye gözler diye alanı geçmiştim. Onları şahsen tanıyordum, fakir idim onlarına. Fakir idim. Bunlar bir nur parçasıyla yaranmışlar. Kimler idi? Olar kimler idi? Kimler nezerde? Ziya Bünyadır. Şahsen güzel tanıyordum. Yakın münasebetimiz var idi. Ondan sonra canım istedisin Rüstem Aliyev. Azad Mirza Canzade. Bütün bir kuvardiydi bunlar. Asif Efendi benim en yakın dostum. Halil Rıza. Halil Rıza düzü ahirlik iddiasında değildi ama temizlik patlığı mükesselesiydi. Uşak. Uşağı yüreğine. Hamiye de inanırdı. Ben çoğul paçı güzel insanları tanıyorum Azerbaycan'da. Sabir Ahmetov. Güzel bir rey, bir rey yazılı, yanılı adam bir ama güzel yazırdı. Ama bazıları şiziklerime, o gerger sabir merak, bu tarzı onlarla. Zamanı tamamı değiştirmedi. Maşallah yine dedim size. Bu 44 günlük galiba cengliği uyattı. Cengliğinde tamam başa cengliydi. Ha? Bunlarla fark ediyorum. Ama yine dedim size. O zümre için konformist Azerbaycan'ın ziyalı zümresinin ihtiyarı yoktu müstakilliğinden danışmalara. Çünkü milletin ahir gününde bunlar yok eder meydanda. Çık birisi nimetin kovanı sözüydü de. Ha? Ne demediler? Yanvar kırgının arefesinde ama bilirdi ki komşu yerine akacak. Çık birisi uşağları köyden yerine için çalışıyor. Ne elemediler onu. Ya Ermeni desteleri soğumuş resim kan içerisinde yer yediler. Haradaydı bu? Kimleri nezarda tutuyorsunuz? Hamı bilirdi her şeyi. Ha? Deyirsiniz ki hamı her şeyi bilirdi. Çıkıp hamı bilirdi ki bu fark etti. Karşısını almadı. Kim nezarda tutuyorsunuz? Amin ben dedim o konformist ziyalı tebelesi. Onların altına gezdirenleri anarından tutmuş elçinine kadar. Ve de bunlar bu deyken dalıyken gezdir bir turusunu bir de gazetelerde parça parça polu kitaplarını bırakan onların merhameti sayesinde. Beni başarısız. O günler göremezsiniz de dalmadan Selman Orucov. 525. gazette meydan okuyor. Merkezi komitede işleyen de istiklaliyetten danışan adamların atasına oy vururuz. En daha vaktim dedi, oldu demokrat. Adam da bir, beni başarız, böyle adamlara tipi buna verilir. Ben dilsiz ağızsız ziyarlardan danışıyorum. Şimdi çıkıp hamiyonu sabendir edirler. Ben bazen utanırım bu sözleri açık demeye. 525. gazette, 525. gazetin 171. sayında Cancil Mehmetli'nin tanınmış kocaman ziyalı ne bileyim hansısa fakültenin neyi durup tarifname verir. Anara, elçine, ona, buna, hamısına. Yahu, bizde ne büyük dahiler haberimiz yokmuş. Bir canlı klasiklerin yaratması her şeymiş. Ben de soruşturum. Bu canlı klasiklerin kim olduğunu biz biliriz. Ama Cancil Mehmetli, alem birbirine değendi. Ölçenin manevi alemi. Mahvedilende, ideoloji boşluğu aradı. Şahsen siz oradayız. Sizin sesiniz de çıkmadı. Sizin bu devlet tarifte değiliz. Elçinin de sesi çıkmadı, Anar'ın da sesi çıkmadı. Anar Bakı Kanakar Ramazan'ı çıkıp gitmişti Türkiye'ye. Bakı dedi böyle değildi. Sizinle umumiyetle tanışma manevi hakkınız yoktu. Bir defa siz bir mevki yiyen ortalığı da. Biz bile size kime kurulu geliyorsunuz. İnce İlhan Aliyev'in kapıyı uğrunda durup tarifte mena var ki. Şu müdafferdir. Galip geldi. Milletimin ebedi düşmanının belini kırdı. Şimdi koşun birbirine medhiyeleri. Gelin kanaralarınızı da sayın miktarını artırın. Kitaplarınızı bırakın. Ne istersiniz? Yeni oturun. Reyaset heyetinde özünüzü dartıp oturun. Ama bunları dedim hem yazıma Ali Kerim'in faciası da düşür. Ben oğulları tanıyordum ki illerle çalışıp kuruşurdular. Bir çap vererek neşriyata planı salabilmediler. Hasreten dünyada köküm çektiler. Hem de Karabağ Muharebesi'nde siz haradaydınız.
Tamam, ben 100 defa demişim ki Rus edebilerinin 2. Dünya Muharebesi'nde gösterdiği şücaatı minnettir, niye Azerbaycan'ın kalem sahibi eylemeyin? Buna danışmada tercihlerdir. Şimdi 41. yılından Tvardovski'den tutmuş Konstantin Simonov'a kadar Rusya'nın öyle bir kalem sahibi yoktu ki aynen harbi poltercıyıp düğüşlerde iştirak eylemesin. Onların şehirleri ot tutup saçırdı. Onlar sahnesi çakırıp oturup bir tane eyalet hürriyenin kucağında doldururlar gazeteleri. Can onu tarif ederler, can bunu söylerler. Ahı siz ziyalı değilsiniz. Ona göre ben bunlarla aram yoktu, olmayacaktı. Yine derim bunlar min ildece İlhan Ali'nin kafasında secdede dursunlar ki hansızın mahir diplomatik gelişlerine halkı krabiye çatırdı. Halk indi tamam değişmedi. İndi cemaat artık bir siyahına ayırır. Başarışırsan ben sizin temizliğinizden ne diyeceğim ben? Bu benim evim, özgürlüğünüz. Benden çok çap olunan olmayıp. Ne güzel olur, ben bir tane kitabı çap edebilirim ya. Ama Elmira Akundova'nın 10 tane evinin mülkünü, villasını, siyasini müsavat gazeti verir. Onu tayin edirler sefir Kiev'de. Özü oğluyla çifte de hele beni 10,000 manat da cerime edirler. Sen kimse takdir edemezsen. Kocalık takavında merhum edilir beni. Gücbelayla altında 2,000 bir defa zedirlediler, cezalandırdılar, aldılar. 10,000'de bir de eliyende diyorsan bir defa insanların desen dirilendi, çarşı bu koca kişilerini açıyorsun, bu dizilecekti. Benim başına çözüyorsunuz. Haradaydı bunlar Azerbaycan ziyaları, hamısı onlar. Benim o yıllarda Azerbaycan'ın milli musikisi, milli adeten, elhasız, mimarlık, arşeoloji abideler hakkında yazdığı makalelerin hamısını okumuştular, dinirdiler. Ama ben taçlandım. Birisi benim de adıma çatmadı. Onlar benim nifretime de layık değiller. Çok sağ olun Firuz Müellim, teşekkür ederim.